sahabe gözelliğiyle meşhur müstesna, ehtiraslı bir kadın idi. Gənc Siyavuşa öcey oğlu olmasına rağmen eşk təklif etdi. Rədd cavabı aldıqda Keykavusa şikayet etdi. Cırmanmış bir üzlə huzuruna çıxıb, oğlun mənə təcavüz etmək istədi. Baş ve üzümü cırdı deyə iftira etdi. Siyavuş sorulsalar tutularken Südabəbin onun fəna bir təklif etdiyini söylədi. Xanımı ilə oğlu arasında qalan padişah hakimlerin tövsiyəsi ilə günahkarla məsumu aid etmək üçün özlərini müqəddəs oddan keçirmələrini əmr etdi. Siyavuş oddan keçərək günahsız olduğunu ispat etdi. Bilirsiniz ki, odun müqəddəsliyinə inanan Azərbaycan xalqı hətta Fars körfəzinə qədər əfsanələrin rəvayətinə görə günahları müqəddəs oddan keçirmək adəti varmış. Təqsirli sayılan günahsızsa odu yaxmazmış. Siyavuş oddan keçərək günahsız olduğunu ispat etdi. İkinci macera nəticə etibarilə daha mühüm idi. Turan xaqanı İran torpağının əsas qismini hakimiyyət altına almışdı. Keykavuz Turana qarşı hərb elan edərək komandanlığa oğlu Siyavuşu təyin etdi. Rüstəm də Siyavuşun əmrinə verildi. Siyavuş müharibəni bacarıqla idarə etdi. Turan İran torpağını tərk etdi. İndi müharibə müdafiə xarakterindən çıxaraq hücum forması alırdı. İran ordusu Turan torpaqlarına keçəcəkdi. Bu əsnada Əfrasiyabdan elçilər gəldi. Əfrasiyab barışıq təklif edirdi. Siyavuş barışıq təklifini qəbul etdi. Hərb itirmək atasına xəbər yollamışdı bitirmişsin deyə. Keykavuz Siyavuşdan gələn bu təklifə qızdı, yəni hirsləndi və onu sərkərdəlikdən çıxardı. Yerinə digər birisini təyin edib, müharibənin davamını hökm etdi. Siyavuş barışıq təklifini atasının inadından üstün tutduğundan İranı tərk edib bir neçə seçmə süvarisi ilə Turanda sığınacaq tapdı. Siyavuş rəhimli fikirlərlə dolu dünyanı cənnətə döndərmək istəyən padişah sifətli bir faus içən gərsivəs özünə müqabil şeytani bir qərəzlə Mefistofel rolunu oynayır. O, mühacir bir İran şahsadəsinin Turan xalqanlarının uyğunlaşmasını götürə bilmir. Siyavuş Əfrasiyabə şikayət edə deyir, Firusa tədə, Amədzi Kavus Şah, Nihani Bənəzdi ki, o cəndika, Zirun Vəz Çin, Nicəh Amət Piyan, Həm yadik kavuz girət bezan. Xain qorxaqdır deyərlər. Bunun tərsinə söyləsək, qorxaq xain olur. Əfrasiyabın Siyavuşu olan hörməti qorxusundan idi. Qorxan gözə çöp düşər. Zərbi məsəli məşhurdur. Gərvizə Şekspir qəhrəmanlarından Yago kimi Otella yaradılışı Əfrasiyaba vasfası təlqinlər verməyə başladı. Firdosinin düşüncəsinə görə, qanı iki millətdən qarışmış qəhrəmanlar mütləq bir iki millətin sahib olduğu kimi düşünüb bu fikir və hiddət bəslərlər. Tarixi pəhləvanlıq dövrü deyilən əski bir qisim var. Hər bir millətin tarixi buradan başlayır. Bu dövr tarixi millətlərdən, millətin əsr kütləsini təşkil edən xalqdan, xalqın adət və əxlaqından bəhs olunmur. Bütün həyat ayrı-ayrı qəhrəmanların xəyal olmuş şəxsiyyətlərində, mifoloji simalarında canlanır. Siyavuş dövrü ilə hekayəsi pəhləvanlıq dövrünə adi belə rəvayətdir. Əsrimizdəki sosiologiya elminin ən son nəzəriyyəsi qan davasının millətlər üzərində təsirinə Firdosi əsrin mütəfəkkirlərə qədər əhəmiyyət vermir. İndiki məfhuma görə qan hər nə qədər ateizm sıxışdırırsa da millətlər üzərində mütləq hakim ola bilməz. Əlbəttə, millət bugünkü məfhumu ilə bir qan ilk təsirindən ziyadə müştərək bir birlikdən ibarətdir. Avstriya siyasət yazarlarından Springer bir fərdin milləti öz nəfsinin müəyyən bir mədəniyyət zümrəsinə mənsub bilməsi ilə təyin edilir, deyərlər. Demək ki, mən ərəfə, pəfsəhu, kəd ərəfi, rəbbahu, öz gözəllik və əzəmətinin fərqinə varan insan Allahının gözəllik və əzəmətinin fərqinə varır. Bunu belə desək, mən ərəfi, nəfsəhu, kəd ərəfu, millətəhu, yəni öz gözəllik və əzəmətinin fərqində olan insan öz millətində də gözəllik və əzəmətinin fərqinə varır mənasını ortaya çıxır. Qədim Siyavuş İran və Turan qanından doğulub böyüdüyü tipdə bir şəxsiyyət idi. Nəsil vacib edir ki, əsrin Siyavuşu İran-Turan mədəniyyətlərinin, mifologiyalarının bunların qarışmasına daha çox məruz qalmış bir xalq, bir cəmiyyət olsun. İndiki Azərbaycandan ibarət olan əhalisi türkmü, yoxsa farsmı olması çox zaman münaqişəli olur. İnsanlarına, xalq ədəbiyyatına, aşıq dastanlarıyla, çoban türkülərinə, ənənə və adət-ənənələrinə baxanlar, türk rəsmi yazılarına baxanlar fars demişlər.
Kimisi bunları türkləşmiş Fars, kimisi farslaşmış Türk deyə qəbul etmişdir. Şahnamədə İran, Turan savaşlarını yalnız pəhləvanlıq, vahadarlıq əsrinə adı təzahüratı əks etdirmişdir. Turanlı Tomris xanım burada bulunmuş, İranlı Xosrovun fəci sonu Kürt çayın sahilində olmuşdur. Anan Tomris kəsdi mi Xosrovun başını? Xülasə, burada bəzən Turanlıların, bəzən İranlıların maddi və mənəvi nüfuzunda qalmışdır. İranilər yerləşdikdən sonra buralar təkrar Turanilərin hücumuna məruz qalmışdır. İran və Turan savaşlarının böyük qismi Şimali İran, Cənub-Şərqi Qafqaziyadan ibarət olan bu ərazi üzərində cərəyan etmişdir. Xüsusilə Midiya imperiyası dövründə skitlərin, yəni skiflərin, yəni sakların, xəzərlərin hücumuna məruz qalan buralar uzun müddət Midiya farslarının, yəni Midiya dövründə farslaşan hökümdarların, xaqanların, yəni çarların mülkü olmuşdur. Dərbənddəki tarixi qala divarların binasını Dərbəndnamə Nüşrəvana aid etmişdir. Büsbütün kitabənələrdəki bir çox zaman anlaşılmayıb. Hansı insanlara mənsub olduğu kəşf edilməyən üçüncü lövhənin Media dilində, yəni Midiya dilində olduğu təxmin edilir. Sonra Asuriciyanın gəlişməsi, Civi yazısının oxunuşundakı müvəffəqiyyətlər bunun Turani cinsdə bir dil olduğuna şübhə qoymadı. Assur dili bizə Assur-Babil mədəniyyəti, yəni Yahudi mədəniyyətinin qurucularını olan daha əski dövrlərdən bəhs edir. Bunlar Şumerlərin Turan olduqlarını isbat edən vəsiqələr Media babanda yeni təxminlərə səbəb oldu. Fransız şərqşünaslarının Lemor'un əski şərq tarixinə nəşr etdiyi əsərini Mediaya Turan mediyası deyir. Və digər arkadaşına təqdim edərək buradakı qövmlərin Türk olduğuna belə iddia edir. İran tarixinin Midiyada bulunduğu Aryanilər yerli deyildir. Onlar burada şərqdən gəldilər. Burada yerliləri sıxışdırdılar, yəni türkləri sıxışdırdılar. Birdən-birə təslim olmurdular. İllərlə müqamət göstərmiş, mövcudiyyətlərini müdafiə və mühafizə etmişdilər. Şahnamədə İran-Turan savaşlarının yalnız pəhləvanlıq, bahadarlıq əsrinə təzahürü əks etmişdir. Halbuki bu savaş pəhləvanlıq dövrünə yalnız qovğa, öldürmələrə aid olmamış, daha çox uzanmış, daha ziyadə çeşidlik göstərmişdir. Bu savaşın əskəri müsabiqədən başqa fəlsəfi, əxlaqi, dini və ədəbi səhifələri olmuşdur. Azərbaycan İran-Turan çəkişməsinin bilavasitə bu cəhətlərinə əksəda yeri olmuşdur. Xüsusilə Gəncədə dünyaya gəlmiş dahi şairimiz böyük xəmsəmi yaratmış və bilirsiniz bu cənab prezidentin sərəncamı ilə Nizami ilə elan edilib. Nizami Gəncəvinin, Xəqaninin fələki kimi hərarətli, farsça şeir yazan Azərbaycanlı türk şairləri yetişdiyi kimi əsərlərini türkçə yazan Osmanlı dövründə, Osmanlı imperatorluğu dövründə yetişmiş və böyük şikayətnaməni yazmış, böyük alegorik əsərlərin müəllifi və Leyli Məcnun əsərini yeni bir ərsəyə gətirən Məhəmməd Füzuli və hürufi cəryanının, hürufi təriqətinin, sufi təriqətinə mənsub ənəlhəq ideyası ilə vəhdət vücud fəlsəfəsini yaradan və kamil insan konsepsiyasını ortaya qoyan İmadəddin Nəsimi və onun fəlsəfəsi ilə formalaşmış sufilik və sufizm ideologiyası və Ələvilik ideologiyası əsasında mərkəzləşmiş Azərbaycan dövlətini qurmuş böyük şairimiz, böyük sərkərdəmiz, Şah İsmail, böyük başbuğumuz Şah İsmail Xətai kimi türk şairləri də çıxmışdır. Azərbaycan teatrının vücudu türk Molyeri Mirzə Fətəli orada yetişdiyi kimi Səyahətnami İbrahim bəy adlı Fars Küvadisin yazarı burada yetmişdir. Əbdürhəm və Talıbzadə elm əsərlərini farsça yazmışdır. Bilirsiniz, Mirzə Fətəli Axundovun məşhur Kəmal Dövlə məktubu əslində Səlçuklu İmparatorluğunun baş vəzirinin bir fars olduğunu sübut edən bir gizli bir yazılan əsərlərdən biridir. Bilirsiniz, onun ailəsi Xoy xanlığı dövründə onlar fars sülmündən xilas olması üçün qonşu Karti Kaxete çarlığının, yəni Tiflis quberniyasının Tiflis şəhərinə sığınmışdılar. Azərbaycanın də və ondan sonra da bilirsiniz ki, onlar Şəki xanlığına, yəni daha doğrusu Şəki ərazisinə yaşayıblar və Şəki ərazisində dünyasını dəyişiblər. Azərbaycanın dəyərli alim şairi, böyük Gülüstan İrəm poemasının müəllifi, əsərinin müəllifi, Azərbaycan tarixini yazmış və Gülüstan müqaviləsinin, yəni Paskeviçin tərcüməçisi olan Abbasqulu Bakıxanovun əsərləri qismən farsça və qismən türkçə yazmışdır. Azərbaycanda şiəliyin,
Hər çeşidi bulunduğu kimi süni məhzəbin də parçalarının əksəri mövcuddur. Çayxanalarında çaz aşıqları tərəfindən aşıq qərib, məhəbbət dastanı, Koroğlu qəhrəmanlıq dastanı və əsli kərəm məhəbbət dastanları yanı yıxıla söylənilir. Hamamlarından divarlarında ağ devin köksünü parçalanmış Rüstəm pəhləvanın rəsmi görünür. Sazlarında kərəmi, tarlarında şahnaz, tar alətində şahnaz çalınıb, dağlarında bayatı, yəni bayatı bir şifahi xalq ədəbiyyatıdır, bağlarında təsnif oxunur, yəni muğam təcnisi nəzərdə tutulur. Bütün bunlar böyük dalgaları halında Xəzər dənizin quzeyindən, yəni şimalından və güneyindən, yəni cənubundan gələn türk boyların əsrlərdən etibarən Anadolu'da olduğu kimi Azərbaycanda Siyavuş yaradılışında bir cəmiyyətin, bir xalqın varlığı ispat etməzmi? Və mən düşünürəm ki, Məhəmməd Əmir Rəsulzadənin tarix konsepsiyası və dövlətçilik ideologiyası, yəni etatizm ideologiyasına Azərbaycançılıq məfkürəsində, yəni Əhməd Bəyoğlu'nun ortaya qoyduğu türk qanlı, İslam imanlı və Frenk qiyafəli düsturuna əsaslanan türkləşmək, İslamlaşmaq və müasirləşmək tezlərinə dayanan üçrəngli bayrağımız var. Və mən fəxrlə deyə bilərəm ki, bugün bizim üçrəngli bayrağımız doğma Şuşamızda, doğma Ağdamımızda, doğma Zəngilanımızda, doğma Qubadlımızda, doğma Cəbrailimizdə, doğma Füzulimizdə, doğma Xudafərin körpüsündə dalğalanır. Və biz bu üçrəngli bayrağımızı göz bəbəyi kimi qormalıyıq. Mən sonda Məhəmməd Əmir Rəsulzadənin gəncliyə xitabəsində söylədiyi üç önəmli sözləri ilə bitirmək istəyirəm. Sən bizimsən durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan, atamız var olsun.